إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. الحمد لله الذي رضي الإسلام للمؤمنين دينا ونصب الأدلة على صحته وبينها تبينا وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونا وأعانهم على طاعته هداية منه، وكفى بربك هاديا ومعينا. أما بعد، تمالي كتن درس مجدى يتغير لكن ذكر الله ديلك يتغير لكن عن ذكر الله الأولى وجمنا إن شاء الله يعني onun devamı olacak hemenki hadislerin devamı. Hansıydı? Ahırıncı hadis yadında kalır. Nasıl kalmayıp? Demek ahırıncı hadis burada kalmıştık ki Ebu Hureyre'den gelen hadisti. Ebu Hureyre radıyallahu anhu enne Rasulallah sallallahu aleyhi ve selleme kâlem İzâ kâme ahadukum an firâşi thumma raca ileyhi felyenfud بصنفة إزاره ثلاث مرات فإنه لا يدري ما خلفه عليه بعده. Yani Peygamberimiz sallallahu aleyhi ve sellem der ki, sizden birisi gece yattığı yerden çıkıp giderse, meyan ihtiyacını görmek için giderse, sonra yeniden yerine kaydarsa, paltarının eteğiyle böyle tutup, onu yerini öz yatmazdan evvel yerini temizlesin. 3 defa temizlesin. Çünkü özünden sonra orada neyin kayıttığını, orada neyin olduğunu bilmez. Ve buradan yerine girdikte bu dua etsin. Bismike Rabbi vada'tu cembi ve bike erfa'uhu fe in emsekte nefsi ferhamha ve in erselteha fehfazha bima tehfaz bihi ibadike salihin. فإذا استيقظ فليقول الحمد لله الذي عافاني في جسدي ورد علي روحي وأذن لي بذكره. Adındı. Bir de baştan diyor. Peygamberimiz sallallahu aleyhi ve sellem diyor ki, sizden birisi yatıp yerinden kalkıp gece yak. Söhbet burada hansı? Yani ümmetten diyor. Bu insan mesela için gün ərzində səhər gece yatır, ya işe namazından sonra yatır. Gün ortada yatır. Müəyyən vaxtlarda bu zikirlər hamısı gece yatışına, gece yatmağa aiddir. Ailə bu gece peyğəmbərimizə var edilən gece yatmazdan öncəki zikirlər hamısı birinci gecədə yuxuya daxildir. Gün ortada yatma onlara da aid deyil. Aydındır? Bu öz yerində. Demək kim yatdı, durdu, qayıtdısa birbaşa yerinə uzanmasın. Bu olmağına deyək ki belə səhra şəraitində yaşayan, belə səfərləri indi kimi yox, əvvəl kimi deyək ki, biraz məşəqqətli olan səfərlərdə bu kimi hallarla rastlaşanda bu hökmlər daha orada qüvvəyə minir. Lakin yəni bu bizim evimiz indi 4 tərəfi divar, hər bir yəni müəyyən bağlı qorxu yoxdur deyim. Yəni bu şey yenə də sünnə tərk olunmaz. Hər ehtimal qarşı bilmək olmaz. Həşəratların, nəyində zərər verici böcəklərin dəf olması üçün deyir ki, Peyğəmbərimiz yatmasından öncə, uzanmasından öncə yerini 3 dəfə paltarın ətəyi ilə onu 3 dəfə təmizləsin. Sonra isə uzandıqda bu durumda etsin ki, o da ki, Bismike Rabbi və da'tu cəmi və bikə ərfa'u. Böyrümü sənin izninlə yerə qoydum və sənin izninlə, sənin verdiyin güc-güvə sayəsində böyrümü qaldırdım. Əgər nəfsimi, ruhumu saxlayacaq olsan, ona rəhmet, onu buraxacaq olsan, onu da salih qullarının qoruduğun kimi, o məni də qoru. Və yuxudan oyandıqda isə deyir ki, Peyğəmbər bu duanı de, Elhamdülillahi ləzi əfəni fi cəzədi və radda aliyyə ruhi və ədinəli bi zikri. Mənə afiyet verən, bədənimə afiyet verən, ruhumu geri qaytanan və mənə özünü zikr etməyə izin verən Allah həmd olsun, bu duanı etsin
deyərəkdən Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurmuşdur. Hədis də səhih hədisdir. Qala Nəvavi, burada İmam Nəvavi rahimahullah bu hədisin mənasını deyir ki, mə'nəhu ənəhu yəstəhibbu ən yənfuda firaşəhu qabl ən yedxulə fih ləəllə yəkuna qad daxalə fihi hayyətun əv əqrabun əv qeyrihmə minəl mu'ziyyət və huvə lə yəşğur və liyənfuda və yedəv məstûrətən bi tarafil izar ləəllə yəhsülə fi yedihi məkruh inkənə şeyun hünək. İmam Nəvavi deyir ki, yəni buradakı Peyğəmbərimizin nə üçündür ki, paltarla təmizləsin və yaxud da ki, nə üçün onu təmizləsin və nə üçün paltarın əti ilə təmizləsin? Deyir ki, yəni onu təmizləyəkən məktəb orada, məsəl üçün, ola bilsin ki, deyək ki, yəni bizdə bu şəraitin olmadığından, məsələn, deyək ki, yerin içində ilan girə bilər, əqrəq girə bilər, əziyyət verən, dişləyən, zəhərləyən böcəklər, həşəratlar girə bilər. Bunların sənə əziyyət verməsin, onu təmizləyirsən və təmizləmək istədikdə də əli ilə, birbaşa əli ilə, yox, yəni paltarın əti ilə, hətta sənin yatdığın zamansa əziyyət verməklə yanaşı, əli ilə təmizlədikdə əliqə ziyan gəlməsin də. Həm bədəninə, həm də xüsusən də əlinə bir zərər gəlməsi məqsədi ilə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə bir xüsusiyyəti bizə bildirmişdir. Burada həm əlavə bir dua var ki, odur ki, durub qayıtdıqda eləyirsən bu duanı. Və bir də ki, yuxudan oyandıqda olan dua var. Sonra gələn hədis, sonra gələn fəsildə deyir ki, bəbu mə cə fi mən yəqra'ul Qur'an indəl mənəm. Yuxu və yatmazdan öncə Qur'an oxumaq. عن عائشة رضي الله عنها أن النبي صلى الله عليه وسلم كان إذا أوى إلى فراشه كل ليلة جمع كفيه ثم نفث فيهما فقرأ فيها قل هو الله أحد وقل أعوذ برب الفلق وقل أعوذ برب الناس ثم يمسح بهما ما استطاع من جسده يبدأ بهما على رأسه ووجهه وما أقبل من جسده فيفعل ذلك ثلاث مرات Qalə hədə hədithun həsənun qaribin sahih. Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hər gecə yatmaq istədikdə əllərini belə birləşdirər, ora nəfəsə odur ki, hava ilə yanaşı azca elə bir azca tüpürük, bir var belə birbaşa tüpürük, bu yox, nə də ki, birbaşa hava yox. Hava ilə, yəni az içərisində tüpürük olma şəhətində də həm tüpürük, Həm də hava. Bunu deyir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm əlin için üfürər. Qul huvallah surəsini oxuyar, İxlas surəsi, sonra Fələq, sonra Nəs surəsi oxuyar və bunu bədəninə bacardığı qədər bütün bədən sürtərdi və başından, üzündən və bədən, yəni qabaq tərəfdən başlamaq olmaq üzərə bədənin hər bir yerinə əlini sürtər və bunu üç dəfə təkrar edərdi. Aydın bu bir, yəni açdın əlini, elədin, qulhu allahu ahad. Hər əsini bir dəfə oxudun, sürtdün, təzdən bunu üç dəfə təkrar edirsən. Deyilir ki, thumma nəfəthə fihimə minən nəfəthi yeftəxu nunə və sükunul fə ənnəfthu, əvnəfthu, nəm. والسكون فاء وبعدها مثلثة وهو إخراج الريح من الفم مع شيء من الريق. ديك يعني أغزان هوايلا يعني شيء تبرجة شارتارختان فرما يدل بو نفثه. فقرأ فيهما قال عيني قال المظهري في شرح المصابه ظاهر حديث يدل على أن النفث في كف أولا ثم قرأ. Burada Əl-Muzhir adlı bir alim fi şərhil məsabih adlı kitabında deyir ki, bu hədisin zahirinə baxdıqda buradakı birinci üfürmək, sonra oxumaq bildirilir. Və hədə ləm yəqül bihi əhədin. Bunu deyir ki, bunu deyir, heç bir kimsə bu halı, bu formanı deməyib deyir. Yəni bu formanı ki, hansısa birinci üfürmək, sonra oxumaq. Bu halı heç kim deməyib. Və lə fəidədə fih. Çünki belə olduqda deyir, heç bir fayda yoxdur. Və ləəlləhu səhvun minər ravi. Deyir ki, ola bilsin ki, bu forma, yəni bu
hədisi ravi ilə hədisi rivayet edən ravidə olan xətadır ki, yerlərini qarışdırıb. وَالنَّفْثُ يَنْبَغَ أَنْ يَكُونُ بَعْدَ تِلَاوَةِ Deyir ki, bu lazımdır ki, deyir. Yəni, belə baxıldıq, deyir ki, oxuduqdan sonra, deyir, oxuduqdan sonra, deyir, üfürülər. لِيُسُولَ بِرَكَتِ الْقُرَانِ اِلَى بَشَتِ الْقَارِ اَوْ مَقْرُوا لَهُ Deyir ki, bununla, deyir, oxuduğun zaman, oxuduğun bərəkət, deyir, beləliklə, deyir, əlğa, dərinə və ya da kiməsə oxulmuşsa, ona çatar. Lakin qala at-Tayyib anhu. Yəni burada hədis səhidir. Lə işkələ fi. Yəni burada ravinin səhv deməsi və ya ravidən səhv belə bir anlayış yoxdur bu hədisdə. Ki hətta bu Əl-Muzhirinin qövlünü deyək və ya onu etimad edək. Qala at-Tayyib anhu, yəni onun barəsində at-Tayyib deyir ki, bi anna at-ta'n fi man sahhat riwayatuhu la yujuz. Deyir ki, hədisin ravilər içərisində səhih ravilər varsa və yaxud da ki, ravi səhih yolla rivayət edibsə, heç bir işgəl yoxsa, buna yəni, dil uzatmaq icazəli deyil. Ki, burada nə dedi o? Ola bilsin ki, ravidən səhv, ravi səhv olaraqdan, yanlış olaraqdan rivayət edib. Və keyfəl fə'u fihi mitlə mə... Yəni, uzun sözün qısası deyək ki, bu, yəni, Muzhirin bu dəlili, yəni, bu İradı ki, hansı ki, o deyir ki, ravi orada xəta. Yəni, bu, sağlam bir görüş deyil. Çünki hədisin raviləri sabitdir, əthbətdir, səhiddir. Bunun sözünü ortaya qoymasına deyil, heç bir dəlil yoxdur. Bunun üçün də bu hədis necə var, elə qəbul olunur. Birinci əlin üçün üfürülür, sonra oxunulur. Ola bilsin ki, bəzən deyilir ki, vəl-mə'nə cəm'ü kəffeyhi thumma azmə alə nəfəs əv ləallə əsir fi təqdimi nəfət fihi müxalifə səhərə. Ola bilsin ki, ehtimal kimi deyirlər ki, burada birinci üfürməyin sonra oxumağın mənasını olaraq deyirlər ki, ola bilsin ki, bu yəni sehirbazları müxalif olur. Çünki ola birinci oxuyurlar, sonra üfürürlər. Onları müxalif olmaq məqsədi ilə deyirlər ki, bu formada gəlib hədislərdə. Həmçin Buxari və fi rivayətül Buxari kənə Rasulullah s.a.v. idə əvə ilə əvə ilə firaşi nəfətə fihi kəffi qul huvallahu vəl mu'avvəzən cəmiyən. Qalə Hafiz, Əl-Hafiz deyir ki, həmçin Buxari Müslim gələn eyni ləfsdir. Birinci üfürür, sonra oxuyur. Qalə Əl-Hafiz əy yəqraəhə və yənfuzu halətül qiraə. Deyir ki, Əl-Hafiz deyir ki, yəni oxuyur, üfürür. Həm də deyir, oxuduğu anda üfürür. Məsələn, qul huvallahu əhəd. Bu anda üfürür. Aydındır. Hətta yəni, ikisi də, yəni iki mənada hasil olsun. Bu hədisə səhih hədislərdən. Yəni, bu da Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin. Yəni, edən adam lazım hər gecədə tərk etmək sünnələrdəndir. Həmçin, eyni fəsildən. عن نوفل ابن عن فورة ابن نوفل رضي الله عنه أنه أتى النبي صلى الله عليه وسلم فقال يا رسول الله علمني شيئا أقوله إذا أويت إلى فراشي قال قل اقرأ قل يا أيها الكافرون فإنها براءة من الشرك فورة ابن نوفل أتصنا نوفل الأشجعي رضي الله عنه دان رواية دير هذه نوفل هذه سيدي Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yana gəldim. Dedim ki, ey Rasulullah, mənə yatağımı uzandıqda oxuyacağım bir şey öyrət. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Qul ya eyyuhəl kafirun surəsini oxu. Qul ya eyyuhəl kafirun surəsini oxu. Çünki o, şirkdən səni uzaq edər. Bunu oxusan, səni şirkdən uzaq edər. Qalə şü'bə, əhyənən yəqulu mərrətən və əhyənən la yəquluha. Deyir ki, bunu bəzi hallarda deyir. Surəni bütün Qul ya eyyuhəl kafirun la a'budu ma ta'budun ilə axiri ayə və bəzən də Qul ya eyyuhəl kafirun deyib yetinir, kifayətlənirsə. Bu da həmçinin yatmazdan öncə oxunan surələrdəndir. Qul ya eyyuhəl kafirun. Burada məsələn hədisdədir ki, Fəvra ibn-i Nəvfəl, ənəhu ətə, budur ki, Fəvra Peyğəmbərimizin yanına gəlir, bir məna baxımına ilə oxşuyur mənası. Lakin
Fevra İbni Nofel sahabe oğludur. Lakin özü sahabe oğludur. Nofel'in oğludur. Lakin özü sahabe değil. Sahabeliğində bir ihtilaf var. Səhəb olan odur ki, o atası sahabədir. O da Nufel el-Əşcəi, özü sahabə deyil. Sonra gələn hədisdə deyir ki, Peyğəmbər Ayşə Cabir radiyallahu anhu qalə, Kənə nəbi sallallahu aleyhi və səm la yenəm hətti yəqra bitənzili səcdə və bitəbərəkə. Həmçin burada yenə surələr. Yəni surələr ətrafında hədislər Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yatmazdan öncə dedik. Qul ya yur kafirun surəsini oxuyardı və bu hədisə Cəbir rəziyallahu anh hədisinə deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yatmazdan öncə, yəni səcdə və müxsələ oxumazdan oxumadan yatmaz idi. Oxumadan yatmaz idi. Yəni gecə məsələn bu vaxtlarda yatmazdan öncə oxuyardı. Yəni yatağa girməsindən öncə yox. Yəni bu ərəfələr yatmaq üçün hazırlaşdığı vaxtlarda. Hədisdə səhih hədislərdən. Həmçinin yenə də bu mənada olan hədislərdən Anna Ayşətə radiyallahu anha qa kana nəbi sallallahu əleyhi və səlləm la yenəm hətta qara az-zumar və bəni İsrail əxbər Muhammed ibn İsmail qala Əbu Lübəbə hədə ismi nəm. Deyir ki, Ayşə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yatmazdan öncə az-zumar və İsrail, yəni İsra surəsini oxumazdan yatmadı. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm kana Zümer ve İsra surelerini okuyardı. Yani bu aydın bu Zümer ve İsra sureler ve uzun sureler. Yani vacip değil de yani aydın da vacip değil. Yani kimsesi okuyabilir. Zümer suresiyle İsra suresine geldi burada. Demek ki Kafir suresi, Tebareke suresi, Secde suresi, Zümer suresi, İsra suresi. Sonra gelirler sureler var. Həmçinin ki, Ən-İrbad ibn-i Sariyyədən gələn hədisi, Ən-İrbad ibn-i Sariyyətə radiyallahu anhu, Ən-Nəbiyyə sallallahu aleyhi və səm, kənə la yenəm hətə yəqra'ul musəbbihətə və yəqul fiyhə ayətun xayru min əlf ayə. Dedi ki, İrbad ibn-i Sariyyə radiyallahu anhu ki, Peyğəmbər sallallahu aleyhi və səm yatmazdan öncə, Əl-Musəbbihət, yəni başlıqları, Yusəbbihü və yaxud da səbbəhə lillahi mən fi səməvət, bu ayələrlə, ilə əxirə ayə bu ayələrlə başlayan surələ oxuyardı. Bunlar da 7 surədir. 7 surədir. Əl-İsra, Əl-Hədid, Əl-Həşir, Əl-Saf, Əl-Cümə, Əl-Təqabun, Əl-Ələ surələrdir. 7 surəni oxumadan yatmalı idi. Yəni, belə Quriyəl-Kafirun, Mülk, Səcdə, Zümər, İsra, 5 burada, 7 də orada. 12 surə oxumazdan Peyğəmbər sallallahu aleyhi ve səlləm yatmaz idi. Amma yəni, inşallah bu hədis burada Əbu İsə buna Həsən dedi bu hədisə. Bəzən hədisə Həsən deyilər, bəzən zəif deyilər. Lakin ən səhi odur ki, Səcdə, Mülk, bir də Quliyyə, Əyyuhəl Kəfirun surələr. Yəni ki, deyir ki, kim bunlar oxuyarsa, bu ayələr içərisində deyir, 1000 ayədən daha xeyirli ayələr vardır. Fiyhə xeyrun min əlf əyə. İçərisindədir, bu ayələrin içərisindədir. 1000 ayədən xeyirli ayələr var idi. Əl-İsra ham. Əl-İsra, Əl-Hədid, Əl-Həşə, Əl-Saf, Əl-Cümə, Əl-Təqabun, Əl-Ələ. Əl-Hədid, Əl-Həşə, Əl-Saf, Əl-Cümə, Əl-Təqabun, Əl-Ələ. Ələ axırıncı cüzdədir. Deyək ki, Əl-Hədid 28, Əl-Həşə, həmçinin orada, Əl-Saf orada, Əl-Cümə orada, Əl-Təqabun orada. Və İsra isə biraz əvvəllərdə. Ələdə, amma cüzdədə, səbbih ismə rabbikəl ələ. Əl-İsra, Subhanəl-ləzi əsra bi'abi leylə minəl məscidlə əqsə ilə əxilə ayə. Bu ayələr. Bu hədisi oxuyur, bununla kifayənir. Lakin bu hədis zəifdir, belə deyək. Hədis başlamazdan deyək, hədis zəif hədisdir. Deməli, hədisdə dedik ki, ən əbil ələ ən əbi ələ bin el-şixirə ən racu min bəni həndalə qalə sahibdü şəddəd ibn əvsin radiyallahu anhu fi səfərin fəqalə. Demək, min bəni həndalə qəbiləsinin bir kişi rəvayət edir ki, məcul bir kimsə, bilinmir kimdir, deyir ki, mən şəddəd ibn əvs radiyallahu anhu ilə deyir, səfərlərin birisində idim. O mənə dedi ki,
اَلَوْعَلِّمُكَ مَا كَانَ رَسُولُ اللّٰهِ sallallahu aleyhi ve sellem يُعَلِّمُنَا. Deyir ki, istersem ki bize Peygamberimizin sallallahu aleyhi ve sellem öğrettiği bir duan sana öğreteyim. Ve dedi ki, en tequle, dedi ki, Allahümme inni es'elke sabit fil emr, ey Allah'ım işlerimde sabit, senden sabitlik isteyelim. Ve es'elke azimete rüşt, doğru düzgün olmağı, azimkarlığı, doğru yolda azimkar olmağı, sabit olmağı senden isteyelim. Ve es'elke şükrü ni'metik, bana verdiğin nimete şükrünü etmeyi senden isteyelim. Ve husnü ibadik, hem de güzel, sana güzel ibadet etmeyi isteyelim. Ve es'eluke lisanen sadigan ve kalben selimin, sağlam, doğru kalp, doğru dil ve sağlam kalp senden isteyelim. Ve a'udu bike min şerri ma ta'lem, bildiğin şerden sana sığınırım. Ve es'eluke min khayri ma ta'lem, ve bildiğin khayri senden isteyelim. Ve estağfiruke bima ta'lem, ve bildiğin günahlarına göre senden tövbe ederim. İnneke ente allamul gayb, ve bütün gaybleri, hiç kimin bilmediği gaybleri bilen yalnız sensin. Bu da deyir ki, Şeddad ibn Aws deyir ki, Aws peygamber sallallahu aleyhi ve sellem bunu bize öğrederdi, bu duanı. Lakin yani içerisinde meçhul olduğundan dolayı hadis makbul hadislerden değil. Bu da yani yatağa girdikte okunan dualardan. قال وكان رسول الله صلى الله عليه وسلم يقول ما من مسلم يأخذ مطلع يقرأ سورة من كتاب الله إلا وكل الله من به ملكا فلا يقربه شيء يؤذيه حتى يهب متى هب. Hemçin hadisin devamında değil, hemçin devamında değil, başka taraftan değil ki, hemçin raviden gelir ki, Peygamberimiz sallallahu aleyhi ve sellem bir ki, kim yatağa uzandıkta, yatmak istedikte, Allah'ın kitabından bir ayı okuyarsa, Allah subhanahu wa ta'ala o kimseyi koruyacak, bir melek tayin eder ve ona gelecek her bir zararı o melek ondan def eder. Yani hiçbir zarar ona dokunabilmez diye bir hadiste vardır. Lakin bu iki hadiste zayıf hadislerden. Zayıf hadislerden. Bununla kifayetlenerek Allah subhanahu wa ta'ala bize istifade etsin. Subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Nestağfiruke ve netubu ileyk.